Martın 14-də Bakı Ağır Cinayətlərə Dair İşlər üzrə məhkəmədə iddiaçıların növbəti məhkəmə prosesi keçirilib. Prosesdə şahid qismində Bəxtiyar Quliyevin atası Səməndər Quliyevin ifadəsi dinlənilib. Ardınca ifadə verən Rəşadət Axundov onlara qarşı ittihamların uydurma olduğunu deyib. Ümumiyyətlə, bu məhkəmə prosesində bəzən gərginliklər yaranır. Bu, daha çox emosional müstəvidədir. Və o emosionallıq əslində təqsirləndirilən şəxslərə münasibətdə onların hüquqlarının çoxlu şəkildə pozulmasının belə deyə, təzahür kimi qiymətləndirilməlidir. Amma ümumən məhkəmə prosesi çox normaldır.